Hər gün hava haqqında məlumat almaq istəyirsinizsə kanalımıza abunə olmağa və videonu bəyənməyə sizdən xahiş edirik. Azərbaycanda aprelin 6-sına gözlənilən hava proqnozumuz açıqlandı. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə Bakıda və ətraf şəhər yarmadasında aprelin 6-sında hava şəraitinin dəyişken buludlu olacağı, ara bir tutacağı əsasən yağmursuz olacağı gözlənilir. Lakin səhər bəzi yerlərdə zəif duman olacaq, kəskinli yağış yağacağı ehtimalı var, mülayim şimal-qərb küləyi esəcək. Havanın temperaturu gecə altitude 9 dərəcə isti, gündüz 15-18 dərəcə isti olacaq. Atmosfer təzyiqi 758 mm/Hg olacaq, nisbi rütubət 70-80% olacaq. Azərbaycanın rayonlarında şimal və Bölgələrlə başlayaraq ara bir havanın yağışlı olacağı gözlənilir. Ay Ayran -ayr yerlərdə intensiv olacağı, şimşək çaqacağı, dolu düşəcəyi ehtimalı var. Bəzi yerlərdə ara bir duman olacaq, mülayim şəkkilə isəcək. Havanın temperaturu gecə 6-11 dərəcə isti, gündüz 18-23 dərəcə isti. Dağlarda gecə 1-4 dərəcə isti, gündüz 4-7 dərəcə isti olacaq. Hər gün hava haqqında məlumat almaq istəyirsinizsə kanalımıza abunə olmağa və videonu bəyənməyə sizdən xahiş edirik.